Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Meyxanacı Namiq Qaraçuxurlu bundan sonra Türkiyədə şirkətlə çalışacaq. Bir az xəbər verir ki, sənətçi Azərbaycanda verilişlərə qatılmaq üçün onlardan icazə alacaq. Bu haqda onda görüşək verilişində danışan Namiq bunları əlavə edib verilişə gəlməzdən əvvəl orada produksiyona göstərərək icazə alıram. Elə bilirlər burada pul yığıb Türkiyədə xərcləyirəm. Yox, burada qazandığımı bura verirəm. Orada dostlarım təklif etdi, mən də razılaşdım. Fərqlilik olur və keyfiyyət yaxşıdır. Orada filmə də çəkiləcəm. Çalışdığım studiya Netflix-də seriallar çəkir. Onlardan birində çəkilmə planım var. Əfsanəvi Dominikanlı müğənni bəstəkar Johnny Ventura vəfat edib. Bu barədə Reuters agentliyi məlumat yayıb. Santiago şəhərində dünyasını dəyişən ifaçının ölümünə səbəb isə infarkt olub. Qeyd edək 1950-ci illərdə məşhurluq qazanıb. Venturanın 50 ildən çox karyerası dövründə 105 albomu işıq üzü görüb.